Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Bildiyimiz kimi Zaur Baxşəliyevin Bizimlə Sən proqramı yayından qaldırılıb. Tarix Əliyev bu haqda sosial media hesabında paylaşım edib. O, Zaur Baxşəliyevə dəstək çıxaraq bu şərhi qeyd edib. Çox cahilsiz, çox. Zaurun illərdir ki, efirdə saçlar ağardı. Xalqın kasıb təbəqəsinin dərdinə şərik oldu. Efirdə minlərlə xəstələrin şəfasına vasitəçi oldu. Qarşınızda diz çöktü. Hər zaman Allahına, xalqına şükür etdi. Amma indi bir günlük verilişi bağlandı deyə Instagramda şərhlərdə sevinən cahillər ağzına gələni yazdı. Siz axı kimsiz? Həyatda özünə gün ağlamayan cahillər. Nəinki cəmiyyətə, heç ailənizə xeyri olmayan məxluqlar. Dənizdən bir ton su götürülsə də yenə dənizdir. Zaura nə oldu ki? Nə tez sevindiniz? Amma o xəstələr var ki, Zaur onların xilaskarı olub. Onların duası ona bəsdir. İt isə həmişə hürüb kərvan da keçib. Zaur elə həmin Zaurdur. Mənim də verilişim bağlananda itlər hürürdü. Amma nə oldu? Verilişim olsa da olmasa da tolikəm. Bu cəmiyyətdə nə etsən də bir gün yadda qalır. Ona görə də çalışasan düşməyəsən. Çünki ermənidən çox səni özünükülər vurmağa çalışacaq.